köhnə vaxtlar idi. Aynur Dəlleyxananın xod gedən vaxtları. Biz də o vaxtı belə də, yəni şəhər uşaqları başımızı vurdurmağa, yəni bizdə Bakılarda deyirlər baş vurmağa da, yəni qırxmaq yox, deyirlər gedək bir dənə saçımı vurdur, belə deyərdilər onda. Gedərdik onda hara? Aynur, yəni ki, parikmaxırskiyə. O vaxtda Aynur'a getmək özünə görə belə bir şey sayılırdı da, ne bilim, bir səviyyəli bir şey sayılırdı. Bir gün də gəlmişəm Aynur'a, görürəm orada Bəhram Bağırzadə oturur. Mənim də başım keçəl idi. Gəlmişəm qıraq bucağını düzəltməyə də. Bu da belə baxdı mənə, əyri-əyri. Bir dənə belə patkol atdı mənə ki, sənin başında deyir, ne tük var ki, sən gəlmişsən başımı vurdurmağa. Mənim də xoşuma gəlmədi. İndi yaşda da məndən böyüdü. Bir söz də deyə bilmirəm ona, deyəm, baxıram qıraqda. O da ki, hələ o vaxtın psixoloqu idi ya, yəni tutdu söhbəti sırası, deyir, nə olsun deyir. Başın deyir, keçəl olsa da, zato deyir, bir dənə deyir, kəllə vurarsan ki, hər şey deyir, dağlar. Bax, belə mənim könlümü aldı. İndi gəlmişəm bu Agrovik sərgisindəyəm, heç açığı gözləmirdim. Gedirəm. Görürəm kim olsa burada. Adı Bəhram Bağırzadə. Bir dəqiqə idi, mən sizə indi göstərərəm onu. Bax. Oturub burada, yenə də bu lezzetli kitablarını satır cəmaata. Bax. Heç görmür də mənə, güya görmür də mənə, bax, fikir verir. Millət də sizə deyib gəlir, ha. Yəni ki, yemək vıstıfqası olsa da, bu yanda traktor durub, bu yanda yemək satırlar, bu yanda da ki, kitab. Bəhram əmi, salam elək. Necəsiz Bəhram əmi? Şükür Allah. Necədir vəziyyət? Vəziyyət əla. Deyirəm, bu yanda traktor, bu yanda kitab. Cəmaat görəsə nəyə üstünlüyü verir? Valla. Hamısını yola verir. Valla bu kitabı sana hədiyyə edirəm. Müzəbənin damını gelib oxuyansan. Bəhram əmi, biz o vaxtı Mirzə bəyin damını tam əks bir şey üçün istifadə eləyirdik də. İndi deyirsən ki, dəyişək vəziyyəti, gedək oxumaq üçün istifadə eləyək. Düzdür? Xoşlu gəlməklə tamam. Baxlar aslında burasına. Bu bir zarafat idi. Sözsüz ki, bunlar hamısı bir zarafat idi. Amma bir söz deyim də sizə də. Yəni doğrudandır da. Baxın görün, bizim ölkəmizdə nə qədər adamlar var, nə qədər tanınmış adamlar var, nə bilim, xadimlər var. Amma ki, bax, bu kitab məsələsini bir dənə Bəhram əmi çıxdı ya ortaya. Çıxdı ortaya, çıxartdı ortaya. Özdə nə çıxartdı ortaya? Yəni ki, kitab çoxdur, açığı deyim, ev doludur kitabla da. Bax, bu kitablardan şəxsən mənim uşaqlarım elə canla başla oxuyurlar. Həmin uşaqlardandır, hələ süzünkilərdən, hansı ki, səhərdən axşam necə telefonun içində oturur. Amma bax, bu kitab məsələsində İnan mənə, bax, otururlar, istəyir qız, istəyir oğlan da. Biri, Allah süzünkiləri saxlasın, 4 yaşı var, o bursunu 8. Bəhram əminin kitablarını bax, yeyirlər. Hüsnəyə görə. Çünki çox bax, belə əlverişli dillə yazılıb. Kitablar özləri adama gəl deyirlər. Açırsan, maariflənirsən. Yəni, ləzzət eləyir də açığı. Hərdən deyirəm ki, yaşıma baxmayaraq, mən də istəyirəm açım bu kitabları oxuyayım. Qəlbdən qəlbə. Gəlin, hamı olsun. Bu dağa bizdə, bax, bu Agrovik, Baku Expo'dadır. Hələ 8 maya kimi davam eləyir. Yəni, bura gələndə işimiz, yolumuz bura düşsə, mütləq bax, buradan keçin. Qəlbdən qəlbə, yolumuzu gözləyirik.